Azərbaycan və Ermənistan arasında sülh danışıqları irəlilədikcə, yenə də Ermənistan ictimaiyyəti ortaq razılaşmaların müəyyən bəndlərinin yerinə yetirilməsinə etiraz olaraq, İrəvan küçələrinə çıxıb başnaziri Nikol Paşinyana etirazlarını səsləndirirlər. Heç kim əsir deyil ki, bu aksiyalar Sarkisyanın, Robert Keçəryanın başında durduğu Qarabağ klanı tərəfindən idarə olunur. Qarabağ klanı sülh danışıqlarında Azərbaycanın tələblərinin yerinə yetirilməsində hökumətin qarşısını kəsən əsas daxili qüvvədir və onların zaman-zaman Rusiyadan və Qərbdən təlimat aldığı da bəllidir. Son aksiyaların əhatə dairəsi daha böyük olduğundan, hətta Paşinyanın devrilməsi ehtimalları da gündəmdədir. Doğrudur, Azərbaycanın hərbi qüdrəti Ermənistan hakimiyyətində kimin olmasından asılı olmayaraq onlara qalib gəlməyə qadirdir. Lakin Paşinyanın indiki halda devrilməsi Azərbaycana siyasi baxımdan sərf edirmi? Onun yerinə gətiriləcək hökumət rəhbəri ilə danışıqlar qaldığı mərhələdən davam edə bilərmi? Yoxsa münasibətlər daha da gərginləşər və başa qayıtmış olarıq? Bu sualla bağlı ictimai rəyə aydınlığı gətirmək üçün Musavat.com olaraq paytaxt sakinləri arasında soru keçirdik. O millətin içindən çıxan insana mən şəxsən 74 yaşım var, mən etibar eləmirəm onlara. Hansı gəlsə eyni şeydir, amma ki onlar onsuz da hamısı xaindir. Durması daha iyidir Azərbaycan üçün, Türkiyə üçün, yani o bir şəkildə sulh yapmaq istəyir yani. Gedişata görə başından qalmaq sərf olub yani. Əgər onun yerinə kimsə gəlsə, sülh danışıqlarına davam edəcəkmi, yoxsa mağlular mı? Qorxuldu, əgər Keçəryan Sarkisyan olsa qorxulub. Deməsin, adlı dövlət olmaması daha yaxşı, nəinki başım yani. Paşinyan devrilsə onu... Gecə əvvəl olmuyub. Ermənistan dövləti, yəni indi də olmasa daha yaxşı olar. Paşinyan belə götürəndə yaxşıdır, bala baxanda yaxşıdır, obuşlar prezidentlərə baxanda yaxşıdır. Bu siyasətdir, qardaş, yəni ki, mən nə deyim, gedər, gedər, gedməz, gedməz, yəni belə. Bizim danışımız onunla olub da, varisi gəlsə poza bilər. Siz getməni istəyirsiniz yoxsa? Mən istəyirəm sülh olsun da, hər kim olur olsun, sülh olsun. O da öz xalqını pis ayaqla qoyur, ona görə getməlidir. Və onun yerinə bir başqası gəlsə, sülh danışıqlarına razı olacaqmı? Razı olacaq, bəli, əlbəttə ki. Məcburiyyət qarşısında qalacaq. Heç biri bizə sərf eləmirlər. Onlar hamısı sadəcə farşivlidir. Biri getir, o bir yerinə gəlir, həmən senaryanı oynayırlar. Mənim üçün belə böyük fərq yoxdur, amma geçsə yaxşıdır. Siz üçün onun yerinə kimsə gəlsə, onu əvəz eləsə, sülh danışıqlarına mani olacaqmı? Məncə yox.